Buyurun. Danışın xanım. Bu günkü mərasimində siz Cavanşir Məmmədovla. Bəli. Cavanşir Məmmədov çox gözəl insan olub. Çox belə ürəyi təmiz insan olub. Heç gözləməzsiniz o belə olacaq və rəhmətə gedəcək birdən vaxtdan olub. Görüncə gözəl insandır ki, belə xəstə yatmadı, çox ürəyi təmiz insandır. Toylarda olmuş oynar. Toylarımızı eləyib, qohumların toylarını. Allah ömrü verseydi, yaşayardı. Hey, ki, indi belə oldu da, qismət Allahın qismətidir. İndi bir gün çıxmış onlarda çox belə pis oldu, onu görmədik. Həmişə bizim qabağımızı çıxıb yeri gələndə. Allah rəhmət eləsin, qəni-qəni yoldaşına baş sağlığı verdik, uşaqlarına baş sağlığı verdik. Allah da sizə də can sağlığı versin ki, belə işıqlandırırsınız onda. Xanım, özünüzü təqdim etmədiniz. Hə, mən Nazilə Ağayeva. Müğənnisi sənə. Müğənniyəm, hə. Maşdağa toylarında zaten çox olmuşum. Cavanşir müəllimdən çox toylar. Cavanşir müəllimdən də olmuşum. Firuzə İbadovada da olmuşum. Toyda. Allah qəni-qəni rəhmət eləsin olmaya. Çox gözəl insan, ürəyi təmiz insan. Elə bir toylara gələrdi ki, burada götürməsin. Ancaq dəstəsinə paylayardı. Yeri görünür. Yeri görünür, çox görünür. Adam pis oldu. Firuzə müəllim də çox pis oldu. Firuzə müəllim çox oldu. Güzel sənətkar da var. Bu da pis oldu. İnansın başqa. Danışa da bilmədi yeri gələrdi. Oldu. Allah cəmi ölənlərinizə Allah rəhmət etsin.